Bu sənətlə mənim atam da, babam da bu sənətlə məşğul olublar və mən də onun davamçısıyam. Bundan sonraki davamçısı da hələ ki, bugünkü gündə bir oğlum məşğul olur. Öyrənir daha doğrusu, demək olar ki, yavaş-yavaş öyrənir, xırda qabları artıq hazırlayır. Qulus qablarında təmiz sarı cildən hazırlanır. Sudan başqa heç nə qatılmır demək olar ki buna. Yəni tam təbii qab olduğuna görə insanın sağlamlığı üçün heç bir təhlükəsi yoxdur. Bu 6 nəfərlik yemək bişirmək, xörək bişirmək üçün qabdır. Bunun içində yarpaq dolması, pomidor biber dolması, plov, pişiyinə ürəyin istəyir bişirmək olur. Xam mal bizdə əvvəllər özümüz gedərdik, yadıma gəlir, atamla, babamla, at arabası ilə gedərdik, lapatka peynlə özümüz yığardık. Torpağın müəyyən hissəsini götürüb tökərdik bir tərəfə, sarı hissəsindən yığıb, yükləyib, ürəyimiz istəyən məhsulu gətirib onunla işləyərdik. İndi nə haradan tapsıq, torpaqlar taybəlli kimi bölündü, həmən hissələrdə evlər dikildi. Biz üçün biraz çətindir, həmən keyfiyyətli girləri tapmaq çox çətindir. Ümumiyyətlə, qulusluq sənəti elə bir sənətdir ki, o harada o gir olubsa, o həmən yerdə qulusluq daha yaxşı inkişaf edib. Naxçıvanın özündə qulusçular olub. Bugünkü günlə götürəndə Şəkinin özündə yaxşı gir olduğuna görə, Şəkidə qulusçular bugünkü günlə də çətinliyi ilə də olsa, yəni bu sənəti yaşadırlar. Qubanın özündə Qubada var, Qəbələdə var. Alıcılarımızın sayı getdikcə azalır. Amma sənətin yaşadılması üçün yenə çalışırıq. İstəməzdim ki, bu sənət sıradan çıxsın. Yəni, istəyir-istəməz bizim ata-baba Azərbaycanımızın qədim el sənətidir. Bu, yaşamalıdır.